İctimaiyyət nümayəndələrinin, jurnalistlərin, ictimai-siyasi fəalların iştiraki ilə dünən 2 il müddətində həbs edilən videoblogger Meyhman Hüseynova ilə bağlı mətbuat konfransı keçirilir. Tədbirdə vəkillər həbs edilən bloqerin hüquqlarının müdafiəsi ilə bağlı çıxış edirlər. Tədbirə telefon əlaqəsi ilə bağlanan Meyhman Hüseynovun vəkili bloqerlə bağlı son məlumatı verib. Qeyd etdik ki, martın 3-cü suraxan rayon məhkəməsində Nəsim rayon polis idarəsinin rəisi Musa Musayevin videoblogger Meyhman Hüseynova qarşı verdiyi xüsusi ittiham qaydasında şikayət üzrə məhkəmə prosesi keçirilib və prosesdə hökm oxunub. Məhkəmənin hökmü ilə İman Hüseynov 2 il müddətinə azadlıqdan məhrum edilib və o məhkəmə zalındaca həbs olunub.